Faşizm üzərində qələbənin 76-cı il dönümü ilə bağlı II Dünya Müharibəsi veteranları, MDB ölkələrinin ölkəmizdəki səfirləri və digər akkreditasiya olunmuş nümayəndələri, 44 günlük Vətən Müharibəsi iştirakçıları, gənclər, rayon iqtisadiyyatı nümayəndələri Nərmanov rayonunda yerləşən Qardaşlıq məzarlığı əbədi xatirə kompleksini ziyarət etdilər. Mərasimdə Azərbaycan Respublikasının dövlət himni səsləndirildi. Böyük Vətən Müharibəsində, həmçinin torpaqlarımızın ərazi bütövlüyü uğrunda canlarını fəda etmiş qəhrəman vətən övladlarının əziz xatirəsi 1 dəqiqəlik sükutla yad edildi. Tədbir iştirakçıları abidə önünə gül dəstələri düzüb, kompleksi ziyarət edib, həmçinin veteranlarla foto çəkdirdilər. Mahaçqaladan Novorossiyskə qədər vuruşmuşam. Kəşfiyyatçı, istehkamçı olmuşam. Vətən mənə görə hər şeydi. Ordu mənə vətənin, hərbin, xalqın nə demək olduğunu öyrədib. Müharibə kədərdir. Bir gündə dağıtmaq mümkün olduğu halda düzəltmək üçün əsrlərlə vaxt tələb olunur. Tədbirdə MDB ölkələri səfirləri adından veteranları təbrik edən Rusiya Federasiyasının ölkəmizdəki fövqəladə və səlahiyyətli səfiri Mixail Boçarnikov faşizm üzərində qələbənin qısa tarixindən söz açdı, Azərbaycan dövləti rəhbərliyinin keçmiş Sovet ölkələrinin müştərək tarixi ilə bağlı mövqeyinin yüksək qiymətləndirildiyini xüsusi qeyd etdi. Biz, Rəsiyyə, oçin... Unutmam ob atom vkladi. Biz Rusiya tərəfi olaraq müharibənin bizə nələr qazandırdığını çox yaxşı xatırlayırıq. Vətənimizi qorumaq üçün öz həyatlarını fəda edən veteranlarımızın dəyərini anlayırıq. Xatırlayırsınızsa, Sovet İttifaqının bu müharibədəki insan itkisi 27 milyona bərabər olub. Bu rəqəmi unutmaq olmaz. Buna görə də qələbə günü məhənddə də deyildi ki, göz yaşları ilə gələn sevinçdir. Bu bayram bizə hamımızın gələcəkdə sülhü təmin etmək üçün də ruhlandırmalıdır. Buna görə də bütün kanal izləyicilərini və məni dinləyən hər kəsi böyük qələbə münasibəti ilə 9 may qələbə bayramı münasibəti ilə təbrik etmək istəyirəm. Tədbirdə çıxış edən Nərmanov rayon icra hakimiyyətinin başçısı Abdin Fərzəliyev isə Azərbaycan xalqının faşizm üzərində tarixi qələbəyə böyük töhfə verdiyini, bu şanlı zəfərin əldə olunmasında çox böyük payı olan xalqımızın həm ön cəfədə, həm də arxa cəfədə göstərdiyi qəhrəmanlıqları qeyd etdi.